Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aktyor Ramil Babayevdən xəbər var. Sosial mediada onun həyat yoldaşı Nigar xanım və övladlarının fotoları yayımlanıb. Paylaşım izləyicilərin marağına səbəb olub. Fotolar marağa səbəb olub. Qeyd edək ki, Ramil və Nigar cütlüyünün iki qızı var.